Rusiya Xarici İşlər Nazirliyindən açıqlama gəlib və Mariya Zaxarova bildirib ki, Bakı və İrəvanın qarşılıqlı olaraq təmkin göstərilməsinin vacibliyi bir daha bu hadisə ilə təsdiqləndi və eyni zamanda baş verənlər Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli razılaşmalarına riayət etməsinin vacibliyini də bir daha gözlər önünə sərdi deyə verilən açıqlamada vurulan. Xüsusilə diqqət çəkən bir məqam var bu yerdə. Zaxarovanın sözlərinə görə hadisə baş verən kimi Rusiya Federal Təhlükəsizlik xidmətinin sərhəd xidməti dərhal Azərbaycan və Ermənistanın məsuliyyətli şəxsləri ilə təmasa girib və deeskalasiya ilə bağlı tədbirlər görüb. Yəni Zaxarovanın sözlərindən belə çıxır ki, insidentin deeskalasiya dövrünə keçməsində Rusiyanın da rolu var deyə bir açıqlama var. Yəni son olaraq bu açıqlama üzərindən başlayaq. Bu deeskalasiya prosesində Rusiyanın rolu ilə bağlı nə düşünürsünüz? Birinci onu qeyd edeyim ki, Zaxarova tərəfindən verilən bu bəyanat bu qismdən verilən növbəti bəyanatlar bir silsiləsinə aiddir. Hər zaman Rusiya bölgədə belə bir hadisə baş verəndə öz-özünə uyğun olaraq belə bəyanatlar verir və nədənsə hər zaman 10 noyabr bəyanatını ortaya atır, xatırladır hər iki tərəfə. Qaldı ki, deskalasiya barədə Rusiyanın üzərinə götürdüyü öhdəlik bir qədər şişirdilib. Bilirsiniz ki, dünənki baş vermiş təxribat cavabı Azərbaycan ordusu tərəfindən verilib. Məhz Azərbaycan ordusu tərəfindən təxribatın qarşısı alınıb və layiqli cavab verilib. Ola bilər Rusiya tərəfi, Rusiya Federal Təhlükəsizlik Xidməti Ermənistana nə isə deyib, hansısa direktivlər verib. Ancaq Azərbaycana bunu verməyib, tam əminliklə bunu demək olar. Çünki bilirsiniz ki, Azərbaycan ordusu o səviyyədədir ki, istənilən təxribata cavab verə bilsin. Buna Azərbaycan ordusunun real gücü çatır. Ona görə Zaxarovun fikrində və bəyanatında o səsləndirilən deeskalasiya sanki Rusiyanın bölgədəki itməmiş nüfuzunun saxlanılması, proseslərin nəzarət altında saxlanması belə deyə də bu fonda verilə bilər. Hətta Kremldən deyil də birbaşa Rusiya Federal Təhlükəsizlik Xidmətindən belə bir göstərişlə bağlı. Federal Təhlükəsizlik Xidmətinin adının orada çəkilməsi xüsusilə ona görə maraqlıdır ki, Vəfa xanım bilirsiniz ki, Ermənistan dövlət sərhədlərinin qorunması Rusiya Federal Təhlükəsizlik Xidməti tərəfindən aparılır və Zəngəzur dəhlizi açılacağı təqdirdə bilirsiniz ki, 10 noyabr bəyanatında da bu nəzərdə tutulub ki, həmin dəhlizin təhlükəsizliyi məhz Rusiyanın Federal Təhlükəsizlik Xidməti tərəfindən aparılacaq. Bu eyni zamanda Ermənistana belə deyə də sətiraltı birim ifadə də ola bilər. Həmin bölgədə xidmət aparan Avropa İttifaqının mülki missiyasının yararsızlığı, effektsizliyi barədə də fikirləri təsdiqlənmiş olur.